Milli Məclis artıq öz işinə başlayıb, sədr təyin olunub. Ümumiyyətlə, ilkin verilən qərarları necə dəyərləndirirsiniz? Bəli, biz artıq tarixi bir prosesin bir neçə gün bundan qabaq nöqtəsini qoyduq. Konstitusiya Məhkəməsi 6-cı çağırış millətvəkillərinin təsdiq etdi. Mart ayının 10-da Cənab Prezidentin iştirakı ilə Milli Məclis özünün ilk yığıncağını keçirtdi. Rəhbər orqanlarına seçkilər keçirtdi və artıq demək olar ki, Milli Məclisi formalaşmış parlament kimi qiymətləndirmək olar. Və bundan sonra biz artıq, təbii ki, komitələr və parlament səviyyəsində qanunların müzakirəsinə başlayacaq. Məndə olan məlumata görə sabah Milli Məclisin ilk plenar yığıncağı gözlənilir. Ola bilsin, belə bir məlumat var. Və bütövlükdə bundan sonra artıq parlament özünün sələtləri çərçivəsində fəaliyyətini quracaq və tamilə əminəm ki, xalqımızın ondan gözləntilərini reallaşdıra biləcəkdir. Bu dəfəki parlamentdə sizin fikrinizcə seçilmişlər oluyorsa təyin olunmuşlar? Mən bu seçilmişlər və təyin olunmuşlar anlayışını ortağa gətirənlərin təbii ki, xalq tərəfindən ehtimal göstərilməyən və seçilməyənlər tərəfindən kəşf edildiyini və gündəliyə gətirildiyini daha doğru hesab edirəm. Ötən parlament seçkiləri sizin özünüz də müşahidə elədiniz və mən sizin kanalda izləyirdim. Proseslərin tam içərisində idiniz. Yetərincə gərgin, ciddi siyasi rəqabətlə müşahidə olunan bir seçki oldu. Avalan əvvəlki seçkilərdən fərqli olaraq burada çox sayı namizədlər seçilmək şanslarını ortaya qoydular. Və öz imkanlarını, necə deyərlər, ölçüb içmək niyyətində çox sayılı namizədlər seçkiyə qatıldılar. Bunların içərisində gənclər xüsusilə fəal idi, bu da müsbət aldı. Və görünən budur ki, Azərbaycan gəncliyi bütövlükdə, ayrı epizodları çıxmaq şərti ilə, bütövlükdə demək olar ki, özünün dövlətçiliyinə, ölkəmizdəki siyasi proseslərə kifayət qədər aktiv münasibət bəslədiklərini nümayiş etdirdilər. Və dövlətçilikdə iştirak etmək və burada seçilərək dövlətçiliyə öz potensialını, enerjisini, dünya görüşünü, biliyini sərf etmək, dövlətçiliyə xidmət etmək niyyətlərini ifadə etdilər. Təbii ki, hər dairədən bir namizəd seçilməli idi. Elə dairələr oldu 20, namizəd oldu, elə dairələr oldu 15, ən az namizəd olan 7-8 namizəd olurdu dairələrdən, onlardan biri seçilməli idi və daha çox o adamlara üstünlük verildi ki, onlar siyasi proseslərdə kifayət qədər təcrübəli idilər. Seçilmiş olduqları dairələrdə insanlarla əhəmiyyətli və ciddi ünsiyyət qura bilmişdilər. Həmin dairədə olan insanların içərisində yer almışdılar, onlara açıq olmuşlar. Eyni zamanda onların üzləşmiş olduqları problemlərin aradan qaldırılmasında öz səlahiyyətləri çərçivəsində kifayət qədər fəallıq göstərmişdilər. Bu cür insanlara təbii ki, seçilər üstünlük verdi. Yeni gələn, təzə gələn insanlar təbii ki, onlar qədər birinci siyasi təcrübələri yox idi. İkinci, onların mütləq əksəriyyətini o dairələrdə 20 gün, 30 gün ərzində demək olar ki, tanıdılar. Və bir insanın potensialını, onun xüsus olaraq Milli Məclis kimi ciddi bir qurumda fəaliyyət göstərməsinə şans yaratmaq, onu seçmək üçün bir aylıq müşahidə kifayət deyil. Nəzə alsaq ki, elə dairələr vardı ki, orada dairələrin sayı 40-dan yuxarı idi. Ümumiyyətlə, dairələrin əksəriyyətində məntəqələr 40-dan yuxarı idi, yaşayış məntəqələri çox idi və bu bir ayın ərzində onların hamısını diqqətini özə cəlb etmək, hətta evlərinə getməyə qədər addım atılsa da orada seçicilərin əksəriyyətinin nüfuzunu qazana bilməzdilər.
nəzər alsaq ki, onlar indiyə qədər nə sosial şəbəkələrdə olublar, siyasətçi kimi. Nə mediada olublar, siyasətçi kimi. Nə də cəmiyyətdə özlərini siyasətçi kimi təqdim etməyiblər. Və ayrı-ayrı sahələrin peşəkarları kimi də təqdim etməyiblər. Deyək, peşəkar iqtisadçı kimi, peşəkar siyasətçi kimi, peşəkar hüquqşünas kimi, peşəkar sosioloq kimi. Və belə olan halda bir ayın müddətində o ən populist çıxış eləsə də belə, insanlar təbii ki, ölçür biçir o namizədlərin içərisində dövlətçiliyimizə daha çox kim tövbə verə bilər? Bu siyasi proseslərdə indiyə qədər kim daha çox üstün mövqədə çıxış eləyib, xalqla bərabər olub, dövlətlə bərabər olub, onları üstün verdilər. Təzə gələnlərin içərisində təcrübəsi çox olan, siyasi proseslərdə iştirak eləyən, ən müxtəlif sahələrdə, sosial medialarda olan, saytlarda çıxışlar eləyən, ekspert kimi televiziyada, iqtisadiyyat sahəsində, sosiologiya sahəsində, sosial məsələlə bağlı, hüquq sahəsində ekspert kimi çıxış eləyən, mən onların çoxunu artıq məclisə gördüm bu dəfəki. Gördüm ki, onların xeyli hissəsinin artıq simaları mənə tanışdı. Bunlara da tanışdı? Məhz mətbuatdan. Bunlar mənim kimi insanlar da görürlər. Bunlara təbii ki, üstünlük verdilər. Və beləliklə, üstün keyfiyyətlərə malik olanlar xalqımız tərəfindən etimad göstərildi, onlar seçildi və seçilməyə çalışan, buna cəhd göstərən, xalqın etimadını və inamını qazanmağa çalışanlar da müəyyən qədər səs topladılar. Təbii ki, onlar da özlərinin səviyyəlisinə, potensialına və qurmuş olduğu seçki kampaniyasında bunun ayrı-ayrı elementlərini nəzərə almaqla özlərinin səviyyəsində səs topladılar. Və güclər qalib gəldi, onlardan zəiflər məğlub oldu. Bu baxımdan düşünürəm ki, seçkilər şəffaf, demokratik, azad və ədalət keçdi. Layiq olanlar da bizim xalqının ehtimadını qazandı. Məğlub olanlar da Allah onlara can sağlığı versin. Gələcək siyasi mübarizələr üçün özlərini bundan sonra da yetişdirsinlər, formalaşdırsınlar. Gələcək siyasi mübarizəyə özlərini hazırlasınlar və çalışsınlar ki, populizmdən kənar olsunlar. Çalışsınlar ki, özlərini xalqa çatdıra bilsinlər, təqdim edə bilsinlər. Orada daha güclü namizədin arxanıza düşüb onu izləyib, onun haqqında qara piyadan istifadə eləməsinlər. Kiməsə pul verib, ayrı-ayrı saatlər o, necə deyərlər, pula işləyən bəzi, siz üzdən iraq, sizdən uzaq, deməli, bəzi saatlər, bəzi göbələk kimi meydana çıxan internet TV-lərin vasitəsilə qara yaxmalarda olmasınlar. Bu, yaxşı yol deyil. Eyni zamanda kiminsə vasitəsi ilə, kiminsə tapşırığı ilə, kiminsə mani olmaq, seçkilərə problem yaratmaq üçün seçkilərə qoşulmasınlar. Bu cür hallar yaxşı deyil. Onların əlbəttə tərcüməyi halına müsbət elementlər bunlar gətirmir. Sadəcə olaraq seçkilərə sən bir şəkildə qoşulsunlar, Azərbaycanların qanunları çərçivəsində fəaliyyətlərini qursunlar və çalışsınlar ki, xalqın ehtimad və inamını qazansınlar. Bunun üçün onlar elə seçkiyə elan olunan kimi qoşulmasınlar. Çalışsınlar ki, özlərini cəmiyyətdə müsbət tərəflərini ifadə edə bilsinlər. Sizcə bu parlament, yəni 6-cı çağırış, əvvəlkilərin nə ilə fərqlənəcək? Əvvələn, bu parlament ölkədə aparılan və geniş miqyas daşıyan islahatların tərkib hissəsidir. 2018-ci ilin aprelində ölkə prezidenti İlham Əliyev bir daha Azərbaycan xalqının yüksək etimadını qazanaraq dövlət başçısı seçildikdən sonra ciddi islahatlara start verdi. Həm ali üzrə strukturlarında əhəmiyyətli islahatlar aparıldı, yeni hökumət təşkil olundu, prezident administrasiyası struktur dəyişikliklərinə məruz qaldı, baş nazir biraz sonra yeniləndi, daha gənc, enerjili, kifayət qədər təcrübəsi olan, yüksək intellekt olan Əli Əsədovla əvəz olundu. Demə olar ki, hökumət gənc, ardasa 40-55 arasında, 60 arasında tövbə götürəndə insanlarla ayrı-ayrı sahələr üzrə cəmiyyətimizdə
nüfuz kazanan, təcrübə əldə edən insanlarla formalaşdı. Daha sonra Nazirlər Kabineti özündə struktur dəyişikliklər aparıldı. Məhkəmələr yenidən qurulması və islahatların aparılması, daha doğrusu məhkəmə hüquq sistemində islahatların aparılması ilə bağlı Cənab Prezidentin fərman və sərəncamları ortalığa gəldi. Artıq orada da proses başlandı və ümid varam ki, bundan sonra daha intensiv xarakter daşıyacaqdır. Və hakimiyyətin iki qolunda əgər islahatlar aparılırsa, deməli, parlamentdə də bu islahatlar aparılmalıydı, parlamentdə ondan kənarda qala bilməzdi. Və parlament növbədən kənar parlament seçkilərinə gedildi. Artıq ora 42 nəfər yeni sima deməli, gəldi. Parlamentin yeni rəhbərləri artıq Milli Məclisdə seçildi və çoxlarının gözləmədiyi ölkə prezidentinin siyasətinin çox vacib bir elementi özünün real, konkret həllini tapdı. Sosial şəbəkələr və cəmiyyətdə yeni formalaşmış Milli Məclislə bağlı əsas müzakirə məsələsi Primakovun yübleyini keçirdən və bunu təşkilatçılardan biri olan Sahibə xanımın sədr təyin olunmasıdır. Yəni buna münasibətiniz? O, əlbəttə mən də sosial şəbəkələrdə izləmişəm. Bilmirəm, neçənci ildə bu hadisə olubdur, Primakovun yübleyini keçən ildə. Hər halda mən düşünürəm ki, Sahibə xanım Primakovun yübleyinin keçirilməsi ilə bağlı hər hansı bir formada işlək eləyibsə, bu onun Azərbaycan xalqına, Azərbaycan dövlətinə saygısızlığı kimi yumuşaq desək qiymətləndirilməli deyil. Sahibə xanım mən parlament səviyyəsində tanımışam. Mən deyərdim ki, o kifayət qədər yüksək intellekti olan, yüksək siyasi mədəniyyəti və üstün əxlaqi keyfiyyətləri olan və beynəlxalq təşkilatlarda Azərbaycanın yüksək səviyyədə təmsil edən bir xanımdır. Və eyni zamanda onun vətənpərvəri ilə də bağlı mənim konkret əlimdə fakt var. Mənim qızım Xəzər Universitetində oxuyarkən, bunu deməliyəm, Sahibə xanım orada dekan işləyib. Yəni, mənim qızımın oxuduğu fakültənin dekanı olub. Həmin qrupda Fransadan gələn bir ingilis dili müəllimi Azərbaycan bayrağını təhqir eləyib zibil qutusuna atanda həmin qrupun uşaqları bir mənalı şəkildə sinifdən çıxıblar, mənim qızımla daxil olmaqla, birbaşa Sahibə xanıma müraciət ediblər və deyiblər ki, o bizim bayrağımızı təhqir etdi və biz onunla istəmirik bu ay törə girsin. Sahibə xanım həmin qrupa ilə bərabər olub, onları müdafiə eləyib, onları dəstəkləyib və həmin gündən həmin müəllimi Xəzər Universitetindən dərs deməsini, deməli, dərs deməsində, deyək ki, daha doğrusu qovulmasında həlli zor olunub. Bu nümunədir, mənim bildiyim nümunədir. İndi Primakov bu dünyada yoxdur. Ola bilsin ki, Primakovla hansısa onun şəxsi belə münasibətləri olub, yəni peşəkarlıq baxımından. Çünki Slavyan Universiteti eyni zamanda elmi tədqiqat məsələləri ilə bağlı onun peşəsi də, ilk peşəsi də rus dili və ədəbiyyatı üzrə mütəxəssisdir. Bununla bağlı ola bilər, Primakovla bağlı zadı bununla ola bilər. Ancaq onun Primakovun Azərbaycan xalqının yaddaşında yaşayan o mənfiliklərlə mən düşünmürəm ki, Sahibə xanım hər hansı bağlı olsun.